Elhamdülillahi Rabbil Alemin ve salatu ve selamu ala seyyidina ve nebiyyina ve alihi tahirin ve lanetullah ala a'daihim ecma'in minel an ila liqa'i yevmiddin nehmaduhu ve nesta'inuhu. Deməli, duanın bir yerində qalmışdıq ki, ənə la ənsa əyadiyəkə indi və sətrəkə əleyyə fidari dünya. Pərvərdigarə, neyləsən də mən cəhənnəmə də atsan, ondan sonra cəmaatin gözünün qabağında rüsvay deyiləsən. Mən sənin dünyada mənə verdiyin bəxşişləri unutmayacağım və dünyada mənə mənim günahlarımın üstünü örtməyi unutmayacağım. Yəni nə səddarlığı unutmayacağım, nə də ki munim olmağı, mənə nimət verməyi unutmayacağım. Seyyidi, əxric hubbəd dünya min qəlbi, vəcmə beyni və beynəl Mustafa və Ali. Ey mənim Allahım, xaric eləginən dünyanın məhəbbətin mənim qəlbimdən. Çün hubbu dünya rəsi kulli xətiyyədir də. Ona görə həzrət deyir ki, dünyanın məhəbbətin mənim qəlbimdən xaric elə. Dünyanın məhəbbəti insanın qəlbindən xaric olsa, demək olar ki, insanın 90% problemi həll olur. Bəlkə də 99% problemi həll olur. Bütün xətaların başı nədir? Hubbu dünyadır. Dünyanı sevməkdir. Və oldu ki, İmam Əleyhisselam ona xüsusi işarə eləyir və o dünya məhəbbətini qəlbindən çıxmasını və yaxud çıxarılmasını Allah Taala'dan istəyir, tələb eləyir. Əli Əleyhisselamın başqa-başqa kəlamlarında da bu məsələlərə nədir? İşarə olub. Məsələn, Həzrət buyurur ki, İnnə əxvəfə mə əxafı iləyikum isnan, ən qorxduğum şey iki şeydir. İtba'ul həvə və tulul əməl. Həvai nəfsə tab olmaqdır və uzun arzulara malik olmaqdır. Yəni, Həzrət buyurur, ən qorxduğum şeylər ibarətdir. Sizə nisbət ən qorxduğum şeylər, yəni sizi bədbəxt eləyə biləcək ən qorxulu şeylər ibarətdir. Həvai nəfsə tab olmaqdan və uzun arzular eləməkdən. Daim uzuna uzadı arzular elə. Fikirsən, bunu tikim, sonra bunu tikim, bunu alın, sonra onu alın, bunu yeyin, sonra onu yeyin. Bu. Bir də həvai nəfsini nə desə, məsələn, kiçiklə gedirsən, görsən, burada bir şey gördün, istəyirsən, alasan. Orada onu apardı, onu orada dartdı, gözü bu yana baxdı. Biri keçdi, baxdın, dalıcan. O birisi gəlir, qabaqdan baxdın. Gəldi, keçdi, baxdın, məsələn, arxası can durub baxırsan. Nəfsi də minib hər tərəfə sürür. Hər tərəfə sürür. Bu, həvai nəfsə tabi olmalıdır. Bir ən qorxulu şeydir. Və uzun arzular. Uzun arzular da deyir, ən qorxulu şeydir. Sonra Həzrət bunların izahını gətirir. İzahını gətirir ki, həvai nəfsə tabi olmaq nə edir? Uzun arzu eləm, arzuları daim elə uzun arzularda olmaq nə edir? Deyir, əmməl itba'ul həvə və yəsuddu ənil həqq. Hər bir xəstəliyin bir təsiri olan kimi, məsələn, fərz edir, adamın qızdırması olanda isti olur, nəm üşütmə gəlir, nəm soyuq dəyəndə öskürür, məsələn, filan olanda belə olur. Eyni bu, əxlaqi xəstəliklərin özünün də hamısının ayrı-ayrı da müstəqil nəticələri var. İnsan həvai nəfsini niyə çox qorxuludur, deyir. Ya Allah, yəni, bir nəfər həvai nəfsinə tabi ola, niyə bu çox qorxuludur? Deyir, əvvələn, həvai nəfsə tabi olmaq elə qorxudur ki, bir bu cəhətdən ki, insan ağılına tabi olmur, nəfsinə tabi olur. Plus, necə ağla tabi olmağın özünün müsbət təbəiyyat, təbəatı var, ardıca müsbət şeylər gələr, həvai nəfsə tabi olmaq da o cürədir. Və əmma itba'ul həvə fəyəsuddu ənil həq. Həvai nəfsə tabi olmağın da elə bir təbəatı, ardıca gələn əsəri həqqidən üz döndərməkdir. Həqqidən üz döndərməkdir. Bəs arzu, uzun arzulara malik olmaq nə edir? Deyir və əmmə tulul əməl fəyunsil axirə. Uzun uzadı arzulara malik olmaq da insanın axirətin yadından çıxardır.
çox əcib bir dənə sözdür. Niyə? Çünki insan daimən iki varlığın arasında sıxılır, insanlaşır, mələkutlaşır, böyüyür. Onun biri məbdədir, biri məaddır. Biri haqdır, biri də axirətdir. Haqqdan, haqqı yadından çıxarlar, yəni Allahı yadından çıxar. Məbdə ilə məad olar, məbdədən üz döndərər. İndi fərz edək ki, məbdə qaldı bu tərəfdə. Məad da yadından çıxar. Eyni bir adam ki, acıq eləyib gedir, səndən üz döndərib gedir, qabağda da böyük uçurum olmağın yadından çıxardıb ki, getdi gedəcək oradan üz yaşağa. Uzun arzulara sahib olmaq da yunsil axirə, insanın axirə. Yəni, insanı yeganə islah eləyə biləcək, adam eləyə biləcək iki şeydir. Bir məbdəyə bağlılıq, bir də məada bağlılıq. Həvai nəfs də səni məbdədən uzaqlaşdıracaq, uzun arzularda axirəti yadından çıxardacaq. Ondan sonra ülakə kələnam bəlhum əzəl, məlum. İndi baxın, burada mən nə demək istəyirdim? Bu ki, həzrət deyir ki, ən qorxduğum şey nədir? İki şeydir, həvai nəfsə tabi olmaq və uzun arzulara malik olmaq və bunların da təsirləri dediyi necə olacaq? İmam Səccad əleyhissalam da burada buyurur ki, Seyyidi, ey mənim Allahım, əxric hubbə dünya min qəlbi. Qəlbimdən dünya məhəbbətin çıxart. Dedik ki, niyə? Çünki bu dünya rəsu kulli xətiyə. Bütün xətaların hamısının nəydi? Başıdır. Və Əli əleyhissalamın o ən qorxduğu şey ki, bizə nisbət ki, sizi məhv eləyəcək həvai nəfsə tabi olmaqdır və uzun arzulara malik olmaqdır. Heç bir yerdən, heç bir qapıdan, heç bir pəncərədən nə həvai nəfsə tabi olmaq gəlməz, nə ahirəti yaddan çıxartmağı gəlməz, məgərin ki, hubbu dünya ola. Yəni, insan nəyə görə həvai nəfsinə tabi olmalıdır? Dünya yoxdursa orada niyə həvai nəfsinə tabi olmalıdır? İnsan həvai nəfsinə tabi olub gedib 8 saat səcdədə qalacaq, gedəcək məhsizdə namazını qılacaq. Ya məsələn, gedəcək ziyarətə, gedəcək oruç tutacaq. Həvai nəfs onlara əmir eləmir ki, insanı. İnsanı onlara vadir eləmir ki, həvai nəfs nəsə sənə dünyada bir mövqey, dünyəvi bir şey ələ gətirməkdən ötürü özünə tabi edir. Özdə insan da daxilən varlı olmaq istəyir axı. Baxır o evə 14 mərtəbə. Mənim də belə olsun da, həvai nəfs tez bunu başlayır neynəməyə? Fırlamağa. Fırlayır, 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 axır beyninə sarır ki, sən ona malik ola bilərsən. Bu da 14 mərtəbənin hələ katlavanına gəlib çatmamış, Pirusla bir yandan ahirət yaddan çıxıb, bir də görsən ki, qoydular cənaziyə, hələ indi o labişəyə imminə əlai rəbbənə nükəzzibi də oxuyacaqlar, yox, oxuyacaqlar, məlum deyir. Və indi o da moddan düşüb, elə bir-iki dən Allah ilə həllə Allah deyirlər, aparıb bastırırlar. Qədim Ər-Rəhmanı oxuyurlar, özə kamil. Məlum, görsünüz, bu həvai nəfsə tabi olmağın və bu ahirəti unutmağın da kötüyündə dünyaya məhəbbət eləmək durur. Ona görə həzrət buyurur ki, və əxric min qəlbi, əxric hubbət dünya min qəlbi, vəcmə beyni və beynəl Mustafa və Ali. İlahi, mənlə Peyğəmbər və Ali Peyğəmbərin arasında məni onlarla bir yerə topla, məni onlarla məşhur eləcəm. Özə dünya və ahirət demirə, vəcmə. Beynə, veyni və beynə Mustafa və Ali. Dünya burada da mütləq deyib. Mütləq ki, bilirsiniz, dərs oxuyursunuz. Mütləq deyib. Dünya mənlə onların arasında cəm eləcəni. Yəni, mənlə onları bir yerə yıx. Yəni, həm dünyada onlar gedən yolu gedim, həm də ahirətdə onlarla neyim? Məşhur olun. Dünyada ziyarətdə, ahirətdə də şəfaət. Dünyada da ziyarətinə onun adam gedər ki, onu tanıyır, onu əqidə bağlayır. Amma ziyarətlərin içərisində ən kamil odur ki, mərifət üzründən olsun, bilsin hara gedir. Məlum, elə mod düşüb, elə qaçır, hə bu da, mən də oldum Kəbli xanım, ya mən də oldum Kəbli ağa məsələn. Elə o deyir, mərifətlə gedib ziyarət edəsən. Xiyarət kəmin xərqik, Peyğəmbər və Ali Peyğəmbər ki, sənin məxluqatın hamısından üstünüdür.
və xatəmin nəbiyyi peyğəmbərlərin sonudur sallallahu aleyhi və aleyh. Məni bunlarla neyləcilən? Məşhur eləcilən. Vən qulni ilə dərəcəti tövbəti eləyik. Allah, məni o sənə tövbə eləyənlərin dərəcəsinə, məqamına köçürcünən. Mən indi buradayam, burada səsim heç yerə çatmır. Burada mənə heçinə vermirlər. Elə deyir, gərək zirviyə qalxasan, dağın üstünə bayrağı sancısan, sənə ulduz verirlər. Elə deyir, Allah, burada mən qalmışam. Məni nəql eləcilən o zirviyə ki, orada nədir? Tövbə eləyə bilim. Və əinni bulubu qayala nəfsi. Allah, görürsünüz, insan, əmmənin sözünə bax, çox əcib bir sözdür. Ha? Yəni, tam şəkildə özünün, heç nəyə insanın özünün qüdrətinin olmamağını bildirir. Ki, biz ki, gecə gündüz istəyən dağlayırıq, Həzrətin sözündən ki, deyir, Allah, öz nəfsimə, özümə, öz halıma, ağlamaqlıqda mənə neyləcindən kömək eləcindən. Yəni, hər ağlamaq faydalı deyir. Gələk özü ağlayırsan. Necə biri ölür, ha, saçın yolur orada, onun üstündə necə ağlayır ona? Və insan gərəkdir, öz halına neynəsin, ondan da çox ağlasın. Niyə? Çünki Əl-Əl-İslam Nəhcül Bəlağada var, buyurur ki, çox ölülər ölü deyir, deyil və çox dirilər də diri deyil. Yəni, çoxlu dirilər var ki, onlar ölüdürlər. İndi o ölüyə avucura ağlayan adam da hesabla, qanunla gərək özü ki, ölüdür, ondan da betər ağlasın. Çünki ölünün yaxını uzağı var da. Sən uzağa elə belə, heç ağlamır. Yaxınlaşdığından daha çox ağlayır. Bəs buna qalanda insanın özü özündən özünə hamıdan yaxındır. Özdə ölü dəlil İslamın ibarətini. Gərək özünə daha çox ağlasın. Məlum. Fəqəd əfnəytü bit təsvifi vəl amali ömrü. Allah, mən səhlənkarlıqla və elə boş arzularla ömrümü fəna elədim. Və qəd nəzəltü mənzələtəl ayisinə min xeyri. Xeyirdən məyus olanlar məqamına gəlib çıxmışam dair. Gəlib bir yerə çıxmışam ki, özüm bir xeyir iş görəm, özüm özümə xeyir verəm, da bundan nə olmuşam mən? Məyus olmuşam. Məlum. Və sallallahu ala səyyidina və nəbiyyina və alihi tahirin.